Salam, bir daha hamınız hoş gördük. Hal-hazırda BMT'nin gələcək naminə samitində sizə bir daha salam veririk. Burada gördüyünüz kimi BMT'nin baş asambleyasını keçirdiyi iclas salında hal-hazırda dinləmələr dövlət başçılarının, vətəndaş cəmiyyətinin nümayəndələrində, digər müşahidə statusunda olan iştirakçılarında iştirak etdiyi dinləmələr davam edir. Biz də gəlmişik, burada baxırıq, görürük ki, nə baş verir. Səhər tezdən bir çox dövlətlərin, dövlət başçıları, prezidentləri, baş nazirləri, Xarici İşlər Nazirləri çıxış edir. İndi də Hilqarlə biz burada gəlmişik, dinləyirik. Təəssüflər olsun ki, biz burada çıxış edə bilmirik. Çünki burada dövlət nümayəndələrin daha çox səs hüququ vardır. Dövlət başçıları da hələsi hardasə 5 dəqiqə çıxış edir. Ondan çox iştirak edə bilmirik. Odur ki, biz də bax, gəldik, getmişdik bundan əvvəl Azərbaycan Xarici İşlər Nazirliyinin təşkil etdiyi iqlim dəyişikliyi, sülh quruculuğu və sərbəst yer dəyişmə ilə bağlı tədbirə baxdıq, nəzər saldıq və gördük kimlər gəldi, kimlər getdi. Mənliyyəti ilə də əvvəl də dediyimiz kimi dedik ki, biz də gələk iştirak edək, sizin tədbirə töhfə verək. Öz mövqeyimizlə, öz baxışlarımızla təəssüflər olsun ki, dedilər ki, yerimiz yoxdur, dəvətnamə ilə idi və bizim üçün əlavə dəvətnamə düzəldə bilmədi Azərbaycan Xarici İşlər Nazirliyi. Dedik ki, sağlıq olsun, başqa tədbirdə iştirak edirik, deyibirik. Prezidentlər olan yerdə rahat iştirak edirik, ancaq Azərbaycan tədbirində iştirak edə bilmirik, gülməli deyil. Gülməli də əslində qalsa, həm də belə deyək də. Biz orada gedib o güyəm iştirak eləsəydik, alternativ fikir söyləyəcəkdik. Məsələn, deyəcəkdik ki, Azərbaycanda tədbir keçirilir. Məsələn, onlar razıdır alternativ fikirə. Razıdırlar, razıdırlar. Biz indi dəyişikliklə bağlı, gələcəklə bağlı samitdə iştirak edirik də. İndi bir-birimizdən xoşumuz gəlməyə bilər. Amma biz BMT-nin binasında yox, onlar hökumət nümayəndəsi, biz vətəndaş cəmiyyəti nümayəndəsi. Haqlarımız belə deyək ki, bərabər olmalıdır. Bəzən bərabər deyil, onlara daha çox vaxt verilir. Amma bizi dinləsəydilər belə, bəlkə də onların tədbiri ancaq zənginlik gətirə bilərdik. Amma onlar dinləməyə belə hələ ki hazır deyirlər, təəssüf olsun. Biz onları hazırlamalıyıq, maarifləndirməliyik. Bu dünyada bir-birimizi maarifləndirə-maarifləndirə gedirik. Biz indi həm hökumət nümayəndələrimizi, həm Azərbaycan xalqının oğul və qızlarına da əlavə məlumat verməliyik ki, bax, biz gedib Azərbaycan Milli Məclisində belə otura bilərdik sənə, bizi buraxmazdır. Mümkün deyil. Mümkün deyil. Burada gəlirsən BMT-nin bütün dövlət başçıları Erdoğandan tutmuş, dünyanın ən tanınmış Olaf Scholz-ın kimi hamı buradadır. Biz gəlib dinləyirik. Gedirik o biri tədbirə, gedirik kafedə belə, bugün Elşad İskəndərov səfir oturub bizimlə qonşu stolda, o da kofesini, pirojnasını yiyir, müzakirələrlə apar. Yəni, biz də oturub öz vətəndaş cəmiyyəti həmkarlarımızla danışırıq. Dünya dağılmaz ki, dünyanı bilavarıq, belə deyək ki, müxtəlif baxışlar rəqabət dünyanı dəyişir, yaxşılığa doğru. Amma təəssüflər olsun ki, bugün müzakirəni aparan Azərbaycan hökuməti bir daha göstərib ki, hələ həssasdır var alternativ düşüncəyə. Normal danışdıq da, indi Yalçın Rüzayevdir, dedik ki, təəssüflər olsun ki, bu özəl... 24-nə dəvət edibdilər bizi, gələcək 24-nə. 24-nə deyə bilir, mənim bir dənə tədbirim ola bilsinlər. Çalışıb gələrik. Çalışıb gələrik, amma indi çalışacaq. Amma yenə də ümid edirik ki, gedişat zamanı, bəlkə İlham Əliyev də zəngin qrafikində bir vaxt tapıb,
Bəkim gəldi New York'da, onu gördük. Salam verdik. Salam verdik. Sözümüz bəkim deyə bilərik, suallarımızı ünvanlaya bilərik. Cənab Prezident indi gəlir arada İtaliyada, bu o günü gəlmişdi, Como gölünə. Bəli. Biraz üstüva sağlıq soyuqlamışdım. Dedim, mən maşına minəyim, Jenevadan 4 saatlik yoldur. Gedim Cənab Əliyevlə orada bir gələcək naminə, bu iqlim dəyişikliyə bağlı. Sualınızı bilək. Bağlı, bu zakirələrdə iştirak edəm. 4 saatlik yolu gedə bilmək. O qədər xəstə edim ki, bir əsə evsiləndim ki, deyəcəklər ki, hörmətsiz deyilib, gəlməyibdir. Biz gəlmişik. Biz bu dəfə elə bir bəxtimləndir. Bilirsən, hava hansı iclaslarda gəlib iştirak edirik, bir də görsən ki, deyirəm ki, Prezident bu dəfə iştirak edəcək, gəlib çıxmaq. O günə Londonda bir tədbir var. Gözdürük, gözdürük. İlham Əliyev hər yerdə gözdürük. Gözdürük, o da bizi gözdürür. Çox gözəl. Biz də gedəcəyik. COP29-a gedəcəyik. Eminlə artıq biznes klasda biletlərimizi almışıq. Amma gözdürük ki, təhlükəsizlik qarantiyamızı versinlər. Biz elə ona görə buradayıq da. Danışıqlar ona görə keçdik. Ona görə də biz, mən hesab edirəm ki, gedə bilərik, amma hələ də... Alternativ İlham Əliyev fikirdən narahat deyilsə, bizə şərait yaratsın, biz gələk Bakıya, COP29-da iştirak edirik. Yaşıl energetikanın inkişafına töhfə verir. Gələcəyə. Gələcəyə töhfə verir. Odur ki, dostlar, kanalımızı izləyin. BMT-nin özəl web televiziyasında da bütün bu müzakirələri maraqlı olan şəxslər baxa bilər. Təəssüflər olsun ki, müzakirələr ancaq və ancaq BMT-nin 6 rəsmi dilində gedir, canlı yayımlanır. Bu, rus dilidir, ərəb dili, çin dili, fransız, ispan dili, ingilis dili. Bu dilləri biləm, amma rus dilini, bəlkə rus dilini başa düşən soydaşlarımız, bəlkə də danışmayan hətta belə soydaşlarımız var, amma başa düşürlər. Onu izləyə bilərlər. Tamamilə doğru. Baxın, izləyin. Yəni, nə qədər çox marifləndirsəniz, yəni görəcəksiniz, bu dövlət başçısı ki, gəlib bu BMT-nin tribunasından pafoslu danışır ki, biri deyir, Afrikanın bir dövlət başçısı gəlib, deməyəcəm hansı dövlətdir. Çünki indi protokol qaydalarına görə deyəcəklər ki, mən onu ona qarşı onun fikrinə hörmətsiz yanaşıram. Mən hesab edirəm ki, qeyri-səmimiydi, danışır ki, demokratik seçki keçirdik. Onu burada qulaqsanlar hamı gülürdü. Gülür, çox. İndi, çünki bak, gülməli gəlir. Gülməli gəlir ki, sən gəlib seçkini 40 ildə saxtalaşdıran Afrika dövlətinin bir dövlət başçısı gəlib burada danışanda o pişmiş də onun gülməyə gəlir. Düşünmürsən, İlham Əliyev danışanda da eyni güləcəkdilər çünki bu bizim seçkilər də eyni vəziyyətdə keçib. Hələ gəlib danışmayıb, o gəlsin, bəlkə bu dəfə deyib ki, diyaloga açıq olar, gələcək naminə bunu eləyir. Biz deyə bilmək, bu danışsın, ondan sonra onu müzakirə edək. Biz deyək. Gözlürük. Bizim əfsələmiz böyükdür. Deyir, rəhmətli Əbülfəz Əliç bəy demişdən, tələsiyən yerimiz yoxdur. Şirə tələsməyin. Salamlar olsun bir də. Bir də bax, buradan belə göstərək. Bir dənə bura var. Selfie tipində bir videoyu görürsünüz. Sağ olun, salamat qalın, göstər. Sağ olun.